Tio Texnopark'ın təşkil etdiyi ən böyük layihəsi olan Yeni Fikir 2015 müsabiqəsi artıq başa çatıb. İnnovativ sahibkarlığın inkişafına dəstək vermək məqsədilə həyata keçirilən layihə gənclər arasında təşəbbüskarlığın sahibkarlığı təşviq edir ki, bu da öz növbəsində elmi tədqiqatlarda, eləcə də kadr hazırlığı işində keyfiyyətin yüksəldilməsi xidmət edir. İldə bir dəfə keçirilən müsabiqədə təkcə Qafqaz Universiteti mənsubları deyil, ölkənin bütün gənclər iştirak edə bilərlər. Müsabiqənin məqsədi texnologiya sayəsində innovativ fikirlərin ortaya çıxarılmasına töhfə verməkdir. Müsabiqənin nəticələrinə görə ən yaxşı 10 layihənin şirkətlənməsinə maliyyə dəstəyi verilib. Birinci yer 5000, ikinci yer 3000, üçüncü yer 2500, dördüncü yer 1500 və digər yerlər üçün isə 1000 manat müəyyən edilib.